Вести Дагестан. Danışır Mahaçkala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində Mahaçkala 105.6, Dərbənd 104.9, Xasavyurt 101 FM diapazonunda xəbərlər buraxılışını dinləyirsiniz. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Moskvadan 100 mesenat 100 məktəb layihəsində sponsorluq göstərməyə hazırdır. Bu, Respublika başçısının iş adamları ilə görüşündə elan edilib. Rusiya Federasiyasının prezidenti yanında Dağıstan Respublikasının daimi nümayəndəsi Cəmaləddin Həsənov, Vladimir Vasiliyevə bildirdi ki, sponsorlar 100 məktəb layihəsi çərçivəsində gələn il məktəblərin təmirində iştirak etməyə hazırdırlar. Vladimir Vasiliyev layihə sayəsində 334 məktəbdə təmir işlərinin aparıldığını və proqramın başlanğıcında təmir tələb edən 700 məktəb binasının qeydə alındığını xatırlatdı. Vladimir Vasiliyev Respublikanın yanacaq və sürtkü materiallarının pərakəndə satış sektorundan birləşdirilmiş büdcəyə vergi daxilinin artırılması ilə bağlı müşavirə keçirib. Tədbirdə yanacaq sürtkü materiallarının pərakəndə satışında qanunsuz fəaliyyətə qarşı birgə siyasət aparmaq haqqında memorandum imzalayan yanacaq doldurma məntəqələrinin rəhbərlərinə sertifikatlar təqdim edildi. Vladimir Vasiliyevin sözləri ilə müvafiq sahədə artan vergi yığımının dinamikası qənaətbəxş hesab edilə bilər, lakin yenə də Orta Rusiya səviyyəsindən çox uzaqdır. Biz bu istiqamətdə irəlilədik. Həyata keçirilmiş tədbirlərin nəticələrinə görə cari ilin 9 ayı ərzində Respublika büdcəsinə 190,7 milyon rubl vəsait daxil olub. 2018-ci ilin müvafiq dövründə bu rəqəm 136,3 milyon rubldan ibarət idi. Bu məbləğlər yalnız yanacaq doldurma məntəqələrinə aiddir, deyə Vasiliyev qeyd edib. Sahibkar kölgədə qalmayacaq, əksinə qayda qanunla işləyəcək və Respublikada biznesini inkişaf etdirməyə səy göstərəcəkdir. Yalnız bunun üçün cəlb edici şərait yaratmaq vacibdir və sahibkar ödədiyi vergilərin nəyə xərcləndiyindən xəbərdar olmalıdır. Mahaçqalada torpaqların və obyektlərin kadastr dəyərinin müəyyənləşdirilməsi üzrə müşavirələr davam edir. Bu əlaqədə bələdiyyə rəhbərlərinə müvafiq hesabatlara müəyyən düzəlişlər yeritmək imkanı verilir. Bir çox dağıstanlılar əmlakın kadastr dəyərləndirilməsindən sonra vergilərin necə ödənəcəyindən xəbərdar deyil. Məsələn, 500 min rubl dəyərində yaşayış evinə güzəştlər nəzərə alınmadan inventarizasiya dəyəri üzrə 1500 rubl vergi hesablanır. Kadastr dəyəri üzrə vergi 500 rubl təşkil edəcək. Maksimal vergi qoyuluşu 0,1%-dən ibarətdir. Bələdiyyələrimiz torpaq haqqı hesabına büdcələrini formalaşdırmalıdır. Hazırda mürəkkəb proses davam edir. Fiziki şəxslər üçün bunun çox ağır olduğu vurğulanırdı. Hazırda göründüyü kimi bunun öhdəsindən gəlmək mümkündür. Yalnız insanlara izah etmək tələb olunur, deyə Respublika rəhbəri müvafiq tədbirdə vurğulayıb. Rusiyanın cənubunda qeyri-komersiya təşkilatlarının ilk forumuna yekun vurulub. Milli Siyasət Nazirliyinin mətbuat xidmətindən verilən məlumata əsasən Kaspi sanatoriyası bazasında 2 gün davam edən forum çərçivəsində diskussiya meydançaları fəaliyyət göstərib və treninglər aparılıb. Forumun ilk günündə Rusiyanın cənubu 2030 gələcəyimiz əllərimizlə adlı plenar müşavirədə Dağıstan Respublikasının Milli Siyasət və Dini İşlər Naziri Enrik Müslümov, Dağıstan Respublikası İctimai Palatasının sədri Abduhəlim Maçayev, Dağıstan Respublikası başçısı və hökuməti administrasiyasının rəhbəri Zubayru Zubayruyev, Şimali Qafqaz Federal Dairəsi və Cənub Federal Dairəsi subyektlərindən qeyri-komersiya təşkilatlarının nümayəndələri iştirak etmişlər. Dağıstanda 3000 qeyri-komersiya təşkilatının qeyd olunduğu vurğulanıb, bununla belə bunların yalnız 15%-i fəaliyyət göstərir. Qeyd olunan istiqamətdə Şimali Qafqaz Federal Dairəsi Rusiyanın digər ərazilərindən dəfələrlə geri qalır,
Eyni zamanda dini təşkilatların sayı üzrə region liderliyi edir. Qeyri-kommersiya təşkilatlarının fəaliyyətinin vacibliyini qeyd edən Zubayru Zubayruyev, Dağıstan Respublikası hökumətinin qeyri-kommersiya təşkilatlarına informasiya, metodiki və metodoloji dəstək verməyə hazır olduğunu bəyan etdi. Sonra plenar iclasın işi forum iştirakçılarının təqdimatları üzrə davam etdi. Mahaçqalada Eko-Zəmbil istehsalına dair ustad təlimi keçirilib. Gənclərlə İş Nazirliyinin mətbuat xidmətindən verilən məlumata əsasən ustad təlimi Könüllü Təşəbbüslərin İnkişafı Mərkəzi Regional İctimai Təşkilatı və Könüllülük Hərəkatı tərəfindən təşkil edilmişdi. Tədbir iştirakçıları ətraf mühitin qorunması ilə bağlı aktual problemləri müzakirə etmiş, sosial videolar izləmiş və görüş Eko-Zəmbillərin rənglənməsi ilə başa çatmışdır. Dərbənd rayon bələdiyyə qurumunda əhaliyə kompleks sosial xidmət üzrə mərkəzin direktoru İsmail İsmailovun sözləri ilə cəlb olunmuş vəsait hesabına Məmmədqala qəsəbəsindəki qocalar və əlillər üçün gündüz pansionatında təmir işləri aparılıb, binanın fasadı təzələnib. Təmir işlərinin gedişində ağsaqqalların istəkləri nəzərə alınıb, plastik pəncərələr quraşdırılıb, ziyarətçilərin girəcəyi yerlərdə binanın adını əks etdirən plakat yenilənib, sosial xidmətlər alanlara lazım olan məlumatları özündə cəmləşdirən məlumat stendləri yenilənmişdir. Zümrüd Muqiddinovanın şəxsiyyətində Respublika Əmək Nazirliyinin rəhbərliyinə böyük nəslimizə faydalı olma fürsəti verdiyinə görə və Dağıstan Xalq Yığıncağının deputatı Yəhya Hacıyevə göstərilən sponsorluğa görə minnətdarlığımı bildirmək istəyirəm deyə İsmailov vurğulayıb. Siz xəbərlər buraxılışını dinlədiniz.